Ermənistan bu dəfə günahkar axtarışına çıxıb. Ölkəmizin əldə etdiyi qələbə ilə müharibənin nəticələri ilə barışmaq əvəzinə xalqımıza qarşı cinayətlər törədən keçmiş hakimiyyət hazırki rəhbərliyi satqınlıqda ittiham etməkdən də yorulmur. 8 noyabr 3 ildir ki, Azərbaycanda zəfər günü olaraq qeyd olunarkən Ermənistanda məğlubiyyət tarixi kimi yadda qalıb. Ötən müddətdə parlament basqınından müxtəlif nümayişlərə, hökumət böhranından siyasi həbslərə də bir çox problemlə qarşılaşan İrəvan məğlubiyyətində günahkar axtarışından yorulmayıb. Bu məsələdə köhnələr, Köçəryan-Sarkisyan tandemi xüsusi canfəşanlıq göstərir. Məsələn, ötən günlərdə hökumət əleyhinə aksiyalarda həbs olunan Robert Köçəryanın oğlu Levan Köçəryan parlamentdə mandat alaraq azadlığa buraxıldı. Bu məqam Ermənistandakı sabiqlərin Qarabağ kartından yenidən istifadə etdirmək niyyətindən xəbər verir. Onlar özləri öz başına deyirlər. Onların arxasında çox təsirli qüvvələr var. Onları idarə etməyə cəhd göstərən və idarə edən qüvvələr var. Və həmin qüvvələrin əli ilə bu insanlar belə deyək, tarixin zibilxanasından təzədən hakimiyyətə gətirmək istəyirlər onları və gündəmdə onları saxlamaq istəyirlər. Həmin bu hadisə elə məhz bununla bağlıdır. İkinci Qarabağ müharibəsindən 4 il əvvəl baş verən aprel döyüşləri o vaxt hakimiyyətdə olan Sarkisyan rejiminə bir xəbərdarlıq idi. Lakin bu xəbərdarlıqdan düzgün nəticə çıxarılmadı. İndi Köçəryan və Sarkisyan bir vaxtlar istifadə etdikləri siyasi gedişlə yenidən hakimiyyəti ələ keçirmək niyyətindədirlər. Elə buna görə də Azərbaycanın döyüş meydanında əldə etdiyi uğuru Paşinyanın səriştəsizliyinə bağlamağa çalışırlar. Güya ki, Azərbaycan ordusu döyüşərək bu torpaqları işğaldan azad etməyibdir, Paşinyan tərəfindən təhvil verilibdir. İstər Serj Sarkisyan dövrü ərzində o 2 günlük aprel döyüşlərimiz olsun, istərsə də 44 gün müharibəmiz olsun, bunların heç birinin bu yanlış, absurd, bu iddiamların heç bir əsaslı mənası və təməli yoxdur. Bu baxımından Azərbaycan ordusu layiqincə öz qarşısına qoyduğu tapşırıqları həyata keçirdibdir və bütövlüklə bu aparılan bu döyüş əməliyyatları nəticəsində uğurla başa çatdırıbdır. Qarabağın həqiqi sahiblərinə qayıtmasını Azərbaycan ordusunun təmin etdiyini Ermənistanda da bilməmiş deyirlər. Sadəcə Köçəryan və Sarkisyan Qarabağdan istifadə edərək hakimiyyətə gəldiklərini xəyallarından çıxara bilmirlər. Necə deyərlər, bəlkə də qaytardılar fikri onları rahat buraxmır.